Epidemioloji vəziyyət nəzərə alınaraq həftə ərzində dərs günlərinin qrafiki müəyyənləşdirilib. Belə ki, Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonunun ümumi təhsil müəssisələrinin fəaliyyəti əyani formada həftədə 2 dəfə, digər şəhər və rayonların ümumi təhsil müəssisələrinin fəaliyyəti isə əyani formada həftədə 3 dəfə tətbiq ediləcək. Məktəblərdə şagird sıxlığını tənzimləmək məsələsinə gəlincə isə Təhsil Nazirliyinin şöbə müdiri Vəfa Yaqublunun sözlərinə görə siniflərin yarısı həftənin 3 günü, digər yarısı isə digər 3 günü dərsə gələ bilərlər. Bununla da əyani dərslər üçün dərs miqdarı 2 yarım qrup arasında yarı bölünərək müəllimin dərs yükünü də tənzimləmiş olacaq. Virus təhlükəsi səbəbilə övladlarını məktəbə göndərmək istəməyən valideynlər də var ki, bax bu valideynlər məktəbə yaxınlaşıb xüsusi hazırlanmış iltizam formasını imzalamalıdırlar. Bununla da valideyn övladının virtual dərslərdə iştirakına, teledərsləri izləməsinə, müəllim tərəfindən verilən tapşırıqların vaxtında yerinə yetirilməsinə, müstəqil öyrədilməsinə və onun məktəbdə mütəmadi şəkildə keçiriləcək kiçik və böyük summativlərdə mütləq qaydada iştirak etməsinə təminat verir. Bütün bu məsuliyyəti öz üzərinə götürməklə valideyn övladının əyani dərslərdə iştirakdan imtina etdiyini bildirmiş olur. Əgər buna rəğmən şagird virtual dərslərdə aktiv iştirak etməsə və summativlərə qatılmasa, bu şagirdlər biliyi qiymətləndirilməyənlər kateqoriyasına aid ediləcək və sinifdə qalmaq təhlükəsi ilə üzləşəcək. Qeyd edək ki, sentyabr ayının 15-də Azərbaycanda 600 mindən çox şagird təhsil müəssisəsinə gedəcək. Səma Cəmal, Baku TV.